Bocce'ya eğer ben bocce oynayan insanların gözlerine baksam, bocce hayat. Onların gözlerine baksam bocce hayat. Öz gözümle baksam bocce benim dostlarım için yaşamakta bir stimuldur. Bəli, müsahibim İlham Məhərrəmov Qarabağ qazisidir. Müharibədə aldığı zərbə onun həyata olan sevgisini əlindən ala bilməyib. Belə ki, hazırda müəllim kimi digər fiziki qüsurlu insanlara bocce idman növünün sirlərini öyrədir. O bu oyunlarda həmçinin hakimliyi də edir. Bocce dünyada ilk dəfə 1978-ci ildə yaradılıb. İdman növü kimi isə ilk dəfə 1984-cü ildə New Yorkda keçirilən Paralimpiya oyunlarının proqramına daxil edilib. Həmin illər ərzində tanınan bu idman növü 50-dən artıq ölkədə tətbiq olunaraq sürətlə inkişaf edib. 2008-ci ildə isə Beynəlxalq Bocce İdman Federasiyası təsis edilib. Bu idman növü ilə ağır kateqoriyalı əlillik dərəcəsi olan hər kəs məşğul ola bilər. Ölkəmizdə yeni olmasına baxmayaraq, artıq bu idman növünə maraq günbəgün artmaqdadır. Bocce idman növü ilə məşğul olan idmançılarımız Ramanada yerləşən bir saylı sağlamlıq imkanları məhdud gənclərin peşə rehabilitasiya mərkəzində məşq edirlər. İdmanın bu növünü ölkəmizdə peşəkar səviyyəsinə çatdırmaq üçün Paralimpiya Komitəsi müxtəlif layihələr həyata keçirir. Çünki bu idman növü ilə məşğul olanların həyata sevgisi, bağlılığı və marağı daha da artır. Burada mütəmadi məşq edən idmançılar və bu idman növünün sirlərini yeni öyrənməyə gələnlər verilən tapşırığı böyük həvəslə yerinə yetirirlər. Bu idman növünə məşğul olmağım odur ki, inşallah istəyirəm ki, özümə bir inamı istəyirəmək istəyirəm. Onun üçün istəyirəm ki, yer tutan bir necə sənə, yer tutub bir irəliləyişi, irəli getmək istəyirəm. Haradasa özümə inam yaratmaq istəyirəm. Özünə güvənini qaytarır. Yəni, itirilmiş güvəni qazanırsan. Əvvəllər bazaracağımı düşünmürdüm. Amma artıq çox həvəsim var, çox istəkliyəm bu oyuna qarşı. Və inşallah yer tutmaqdır niyyətim, qalib olmaqdır. Bu idman növü ilə məşğul olmaq üçün artıq şərait də var. Yalnız cəmiyyət olaraq, fərd olaraq bir olub bir-birimizə dəstək olmaq qalır. Axı idman hər vaxt birliyi və sülhü tərənnüm edir. Mübariz olmaq lazımdır. Əlilliyi olan dostlarım, nəyləsə məşğul olsun, idmanla, sənətlə, elmlə, əsas olaraq elmlə. Tələblərin, istəklərin elmi formada ortaya qoya bilsinlər. Və ictimaiyyətə də, xalqımıza, millətimizə, dövlətimizə və bizi izləyəcək bütün vətəndaşlara da bir sosial çağrışım odur ki, bərabər hüquqlu cəmiyyətin yaranmağında hamı maraqlı olsun. Çünki bugün mənim hər hansı bir yerdə qarşıma əngəl çıxırsa, sabah hər hansı bir qəzadan sonra sənin başına gələcək bir əngəl olacaq.